Sentyabrın 12-də və 13-ünə keçən gecə Azərbaycanə qarşı son təxribat zamanı Ermənistanın ordusunun qadın hərbiçiləri zərərə salındırılıb. Oxu24.com xəbər verir ki, bu barədə Ermənistan mətbuatı yazıb. Bildirilir ki, məhv edilən erməni qadın hərbiçilər arasında Susanna Qriqaryan, Anush Apetyan, Alisa Melkonyan, Irina Gasparyan və Qayana Abqaryanın adı var. Məlumat üçün bildirək ki, Alisa Melkonyan Aprel döyüşlərində məhv edilmiş Qaqiq-Maykolyanın bacısı olub.